Cəmiyyət, eyniyyət, sabitlik hər birimizin marağına səbəb olacaq sözlərdir. Bu sözlər Huxley'nin şüarıdır. Cəsur Yeni Dünya kitabını oxuyarkən biraz fərqli məzmunlara rastlaşacaqsınız. Amma oxuduq bitirdikdən sonra hər birinizin marağına səbəb olacağına inanıram. Burada insanlar depressiyaya düşməmək üçün soma qəbul edir, uşaqlar laboratoriyada doğulurdular. Əsasən Bernard adlı bir gəncdən söhbət gedir. Huxley müasir dövrümüzdə istifadə etdiyimiz bəzi əşyaların xəbərçisidir. Kitabda bəyəndiyim bir ifadə oldu. Hər şeyi bilmək üçün yalnız tamaşaçı deyil, həm də aktyor olmalıyıq. Biz də hər şeyi bilmək üçün tamaşaçı olmayaq, yaşayaq, yaradaq. Belə kitablar oxuyaraq özümüzü inkişaf elətdirək, dünya coşumuzu artıraq.